Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə çox dadlı və olduqca yumşaq ballı tort resepti paylaşıram. İlk öncə dərin qaba 3 ədəd yumurta, 180 qram şəkər tozu, 3 xörək qaşığı bal əlavə edirəm. Vençiklə qarışdırıram. $50 qram kərə yağı əlavə edirəm. Su hamamında və orta dərəcəli peçdə yağ əriyənə qədər qarışdırıram. İki çay qaşığı soda əlavə edirəm. Soda həll olana qədər qarışdırıram. Üzərini örtüb 20 dəqiqə gözləyirəm. Bu, xəmirin rənginin daha gözəl və karamel rəngli olması üçündür. Gördüyünüz kimi, rəngi getdikcə tündləşdi. Peçdən götürdüyüm isti məhlula 500 qram un əlavə edirəm. Spatula ilə qarışdıraraq xəmir yoğururam. Dəzgaha təxmini 2-3 xörək qaşığı un səpirəm. Xəmiri dəzgaha qoyuram. Altı eyni ölçüdə hissələrə ayırıram. Kündə tuturam. Kündənin soyuması üçün gözləyirəm. Yağlı kağızın üzərinə azacıq un səpirəm. Kündəni nazik şəkildə yayıram. Lazım olduqca un səpirəm. Üzərinə dəliklər açıram. Bu, bişərkən hər tərəfinin bərabər şəkildə olması üçündür. Öncədən isidilmiş 180 dərəcə sobada 5-7 dəqiqə bişirirəm. Bişmiş layı isti halda 24 sm qəliblə kəsirəm. Bunu isti halda etmək lazımdır. Çünki soyuduqdan sonra yaxşı nəticə əldə edə bilməyəcəksiniz. Gördüyünüz kimi, yumşaq laylar əldə etdim. Krem hazırlayıram. Öncədən yarım saat buzluqda saxladığım 500 ml qaymağı qaba tökürəm. Mikserlə qatılaşana qədər çalıram. $500 qram mascarpone pendiri əlavə edirəm. Yenidən mikserlə çalıram. 150 qram pudra şəkəri,
Bir paçka vanil əlavə edirəm. Yenidən mikserlə çalıram. Krem hazırdır. Çox yüngül dadı var. Birinci layı qoyuram. Qəlibi yerləşdirirəm. Bu formada tortu yığdıqda çox səliqəli alınır. Hər qatı bərabər şəkildə kremləyirəm. Ən sonuncu qatı qoyduqdan sonra tortu soyuducuya qoyuram. 2 saat soyuducuda saxlayıram. Xəmirin qırağından çıxan hissələri blenderlə xırdalayıram. Tortdan qəlibi çıxarıram. Qıraqlarını hamarlayıram. Hər tərəfini kremləyirəm. Blenderdən keçirdiyim qırıntıları tortun hər tərəfinə səpirəm. Üzərini zövqə görə bəzəyə bilərsiniz. Mən artıq qalan kremlə bu formada bəzəmək istədim. Videolarım haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölüşsəz çox sevinərəm. Zənnimcə çox ideal görünür. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Bu isə bir gün soyuducuda qalmış halıdır. Gördüyünüz kimi yumşaqdır. Hər kəsə hazırlamağı tövsiyə edirəm.